Bu tip xəbərləri qaçırtmamaq kanalımıza abunə olun. Salam, hörmətli izləyicilər. Azərbaycan üzrə hava proqnozu ilə qarşınızdayıq. İndi isə ölkə ərazisində gözlənilən hava şəraiti haqqında ətraflı məlumatı diqqətinizə çatdırırıq. Bakıda və Abşeron yarımadasında hava əsasən dəyişkən buludlu olacaq. Gün ərzində günəşli hava üstünlük təşkil etsə də, bəzi saatlarda buludluluğun artacağı gözlənilir. Əksər ərazilərdə yağış gözlənilmir. Şimal-qərb küləyi arabir güclənə bilər ki, bu da xüsusilə açıq ərazilərdə hiss olunacaq. Havanın temperaturu gecə saatlarında 22-24 dərəcə, gündüz isə 27-31 dərəcə isti olacağı gözlənilir. Azərbaycanın şimal və qərb rayonlarında hava əsasən sabit keçəcək. Lakin dağlıq və dahatəyi ərazilərdə günün ikinci yarısında qısa müddətli yağış yağacağı, bəzi yerlərdə şimşək çaxacağı ehtimalı var. Ayrı-ayrı yüksək dağlıq ərazilərdə dolu düşməsi də istisna edilmir. Səhər saatlarında bəzi dağlıq rayonlarda zəif duman müşahidə oluna bilər. Mərkəzi Aran, Qarabağa və Şərqi Zəngəzur bölgələrində hava əsasən yağmursuz keçəcək. Gün ərzində isti hava şəraiti üstünlük təşkil edəcək. Bəzi rayonlarda temperatur 35 dərəcədən yuxarı qalxa bilər. Günün ən isti saatlarında açıq günəş altında uzun müddət qalmaq məsləhət görünür. Naxçıvan Muxtar Respublikasında da əsasən yağmursuz hava gözlənilir. Gün ərzində isti hava şəraiti davam edəcək və bəzi ərazilərdə temperatur 38-40 dərəcəyə yaxınlaşa bilər. Bu səbəbdən sakinlərə günorta saatlarında ehtiyatlı olmaları, kifayət qədər su qəbul etmələri tövsiyə olunur. Xəzər dənizində küləyin arabir güclənəcəyi gözlənilir. Dənizə üz tutan vətəndaşların hava şəraitini əvvəlcədən izləmələri və təhlükəsizlik qaydalarına riayət etmələri tövsiyə edilir. Güclü külək dalğaların hündürlüyünə təsir göstərə bilər. Ümumilikdə ölkə ərazisində yay mövsümünə uyğun isti hava şəraiti davam edəcək. Dağlıq rayonlarda isə qısa müddətli yağış və şimşək ehtimalı qalmaqdadır. Hava şəraitində baş verə biləcək dəyişikliklərlə bağlı rəsmi məlumatları izləməyiniz tövsiyə olunur. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Ən son hava proqnozları, gündəlik xəbərlər və faydalı məlumatlar üçün kanalımıza abunə olmağı, videonu bəyənməyi və bildiriş zəngini aktiv etməyi unutmayın. Hər birinizə xoş, təhlükəsiz və uğurlu gün arzulayırıq.